Hal-hazırda Mənsum İbrahimov bizimle canlı bağlantıdadır. Respublikamızın xalq artisti, şöhrət ordenli değerli sənətkarımız. Mənsum müəllim, hər vaxtınız xeyir olsun. Necəsiz? Salam, Zahir bəy. Salamlayıram sizi və stüdyədə olan değerli qonaqlarınızı salamlayıram. Çox sağ olun. Və mən bayaqdan izləyirəm sizi, qulaq asıram. Təbii ki, bugün hər birimiz çox narahatıq. Çünki artıq təhlükə hər birimizin yaxınındadır. Bəli. Və yaxın deyirdik ki, tanıdığımız adamlar var mı? Bugün hamımızın tanıdığımız insanlar var. Mən şəxsən mənim bir neçə nəfər var ki, tanıdığım insanlar var ki, kritik vəziyyətdə yatanlar da var, yoluxanlar da var, daşıyıcılar da var. Yəni artıq demək olar ki, birazdan hər ailədə olacaq bu. Ona görə də mən düşünürəm ki, biraz insanlar, xalqımız biraz ehtiyatlı olsun, özünü qorusun. Bilirsiniz, bəzən o gənclər var ki, məsələn, immuniteti güclü insanlar var ki, onlar daşıyıcıdırlar, ama onlar çok rahat geçirirler. Ama onların etrafında olan yaşlı insanlar, xesteler, uşaqlar yoluxurlar ve neticede onlar tələf olurlar. Ona göre de ben düşünürüm ki, herkes buna riayet edilir. Ben bugün bir saatten çağrış eləmişdim, orada belə bir söz demiştim ki, evde kalmak suyunu aparata koşulup tabana bakmaktan daha yaxşı. Bəli. Ve ona göre de herkes düşünmelidir ve iki gün karantin oldu. Və biz xəbərlərdən izlədik ki, bütün insanlar, minlərlə insan axın elədir rayonlara. Axı onda bunun təbii ki, nə nəticəsi olacaq ki? Və bu iki həftəlik karantində zərurətdən irəli gələn bir addımdır, məcburi bir addımdır ki, yəni dövlət məcbur oldu bu addım atmağa ki, çünki insanlar əməl eləmirlər. Hər birimiz gördük də, məsələn, marketə giririk, məsələn, küçələrdə gördük ki, insanların çoxu əməl eləmirlər. Görünüş xatirinə, məsələn, polis görəndə, plan görəndə taxıllar o tərəfə keçən kimi çıxardılar. Ona görə də artıq yenə deyirəm, bu gözə görünmək düşmən çox qəribə bir məqamdır ki də, bax biz hər şeyi həmişə nədənsə çəkinib anlıdır. Məsələn, bax avtomobillə rayona gedirik, radara yaxınlaşanda sürəti alırıq. Radarı keçəndən sonra yenə qaza basırıq ayağımızı, getdik ya Allah. Polisi görəndə kəməri taxırıq. Polis gedən kimi kəməri həmən çıxardırıq. Yəni, çox qəribədir. İnsanlar, məhz insanların özünü qorumaqdan ötürü tətbiq olunan bu qaydalara qarşı niyə bu qədər biganədilər sizcə? Təəssüf ki, Zahir bəy, bu acı bir həqiqətdir. Mən dünən o Macaristan haqqında bir məlumat oxudum ki, o səfirimiz orada məlumat vermişdi ki, məsələn, orada insanları çox sıxmırlar. Amma demişdilər ki, məsələn, bu 2 saatı yaşlı insanlar çıxacaq, bu 3 saatı gənclər çıxacaq. Və həmən saatda heç kimdən nəzarət eləmirdi. O insanlar çıxırdılar küçüyə. Çünki hər kəs şüuru xirətdə başa düşürdü ki, özün qorumalıdır. Çünki bu virus heç kim bundan yəni, sığortalanmıyor. Hər birimiz buna yoluxa bilərik. Çünki bilmirik ətrafımızda kim daşıyıcıdır, kim daşıyıcıdır. Ən çox da ki, birisi bu yas mərasimlərindəki, yəni o evlərdə keçirdilər yas mərasimlərini. Orada çünki dar bir yerdə, məsələn 20 nəfər, 30 nəfər orada olur, bir daşıyıcı olanda artıq orada təbii ki, o insanlar hamısı... Mən bax, bu yaxınlarda, bax, çox gözəl bir məqama toxundunuz, Məsum müəllim. Təbii, yas mərasimidir, toy mərasimləridir, bunlar bizim adət ənənələrimizdir, bunlar bizim dəyərlərimizdir. Xüsusilə yası mən nəzərdə tutmaq istəyirəm, çünki biz el adətimiz var, ənənələrimiz var ki, urvatlı şəkildə insan gəlsin, kəfin, dəfin olunsun, axundu gəlsin, oxusun, ehsanı verilsin. Yəni biz onsuz da bir müddət bundan əvvəl bu ehsanların aşırı dərəcədə verilməsinə qarşı, həm də Qafqaz Müsəlmanları İdarəsi özü də buna qarşı bəyanatı oldu ki, bu qədər aşırı israfçılıq eləmək lazım deyil. İndi isə artıq dünyada baş vermiş bir problemdir də. Yəni biz bunu başa düşməliyik. Kimi və mən 2-3 gün bundan qabaq dünyasını dəyişən qohumları ilə bağlı danışan yaxınlarla söhbət elədim. Deyirlər ki, 2000 adam gəlmiş deyə bizə. Özüm şoka düşdüm ki, 2000 adamı necə qəbul eləmək olar axı? Yəni, axı, niyə qəbul eləmək lazımdır bunu? Olmaz axı. O 2000 adam özü də dərk eləməlidir ki, mən real təhlükənin içinə gedirəm. Yəni, %100 əmin ola bilərik ki, o 2000 adamın içərisində ən azı bir 20 nəfərdə koronavirus var. Ən çox da yoluxanlar və yas mərasimlərində olur. Çünki hamımızın ətrafımızda tanıdığımız insanlar var və söylüyor ki, yasa getdim, qaydanı sonra yoluxdum, bax belə oldu. Yani. Bəli, və tanıdığımız insanlar var ki, yoluxan insanlar söylüyor ki, harda olmuşdun. Məsələn, deyir, bir həftə bundan qabaq uşaqlarla bağda yığışmışdıq, 20-30 nəfər. Ya siz bağa yığışdınız. Hər dəfə izləyirəm Zahir bəy, bizim Hacı Surxay da, mən efirdən bir daha salamlayıram. Sağ olun, çox sağ olun. Şəxsi, hər dəfə o da çağırışır. Mən də minnətdar. Oradakı qonaqlarımız da hamısı, siz məsələn hər gün eləyirsiniz bunu. Bilirsiniz, hər gün. İnsanlar nəsə, elə bir şeyə çox çağırış edirlər, biraz sanki onun əks reaksiyə edirlər. Bəli. Və o, əslində bu
tələb olunan məsələ nədir? Özünü qoru da. Məsələn, başqa şey tələb olunur ki səndən? Vallahi da, səndən pul istəmirlər, mal istəmirlər, özünü qoru deyirlər. İndi bax, karantin yarandı, deyək ki, bazar günündən etibarən başlayır da bu karantin. Bir də ayın 5-inə qədər, lının 5-inə qədər. Və burada 3 saatlik sənə vaxt verilir ki, park da bağlanmayıbdır. 3 saat ərzində. Bax, sənə şərait yaradılır ki, parka da gedə bilərsən. Markete də, bayaq sizin söylədiyiniz kimi, daşıyıb gətirməyib. Bəli, bəli, bəli. Niyə gedib bir-birinizin üstündə, çörəyin üstündə bir-birinizin başını yarırsınız orada? Zahir bəy, mən bir şey deyim sizə ki, bu vəziyyətdən ən çox sıxılan biz sənətkarlarıq. Əlbəttə. Biz hər zaman, bax, siz də, biz də xalqın içində olan insanlarıq, təməsdə olan, ünsiyyətdə olan insanlarıq ki, hamımız, çünki sənətimizlə bağlı səfərlərə gedirik, insanlar içində oluruq. Amma sağlamlıq hamısından önəmlidir. Əlbəttə, əlbəttə. Bugün sağlamlıqdan gedir, təhlükəsizdən söhbət edir. Əlbəttə. Məsələn, siz universitetdə dərs keçirsiniz, tələbələriniz var, sonra konservatoriyada dərs keçirsiniz, tələbələriniz var, daha sonra müəyyən el şənlikləri var ki, indi belə pis çıxmasın, Allah dövlətimizə can sağlığı versin ki, sizin kimi dəyərli sənətkarlara dəyər veriblər. Zamanında o illərlə yığdığınız zəhmətinizin müqabilində bugün fond tərəfindən də, çalışdığınız universitet tərəfindən də, ümumiyyətlə təqaüdünüz, yəni şükür Allaha, amma bundan yanaşı siz böyük bir ailəni saxlayırsınız, dolandırırsınız. Yəni siz ən azı el məclisinə gedirsiniz, toydan qazancınız olur, hansısa bir konsertdən qazancınız olur ki, ailənizi ondan dolandırır. Bunların heç birisi sizin üçün də yoxdur. Elə ən çox sıxılan adamlardan, onsuz da bu saat hamı eyni vəziyyətdədir. Heç kimin bir gəliri yoxdur. Hamımız eyniyik. Nə müğənnisi, nə milyonçusu, nə imkanlısı, nə 50 dənə obyekti olanı. Heç kim arenda işlədən var indi. Yoxsa hansısa market işlədən var indi. Nə kim, hamısı paltar mağazaları, nə bilim, hər şey bu saat stoplanıb, dayanıbdır. Nə xarici gedib gəlmələr var, nə o yaxtalar istifadə olunur, nə o bahalı avtomobillər istifadə oluna bilir. Bu saat kasıb varlı, fərqi yoxdur. Hamımız eyni səviyyədəyik. Doğrudur. Yəni bu elə gələn bir bəladır. Əlbəttə. Dünyada olan bir prosesdir ki, hər birimiz buna əməl eləməliyik ki, heç olmasa az etki ilə bir çıxaq bu vəziyyətdən yəni. Allah İnşallah. Xalqımızı qorusun. Amin, amin. Məsum əlim, çox təşəkkür edirik sizə bağlantınız üçün, dəyərli fikirləriniz üçün və sırayla biz bir çox sənətkarlarımızla da qoşulacaq. Minnətdaram sizə bağlanmağınıza görə.